Bismillahirrahmanirrahim. İshak İbni Ammar deyir, bir gün İmam Sadiq aleyhisselamın yanına getdim. O həzrət qaşqabaqla mənə baxdı. İmamın bu davranışını görüb ağadan soruşdum. Sizin mənə münasibətinizi dəyişən, sizi narahat edən şey nədir? İmam buyurdu, sənin qardaşlarına münasibətini dəyişən şey, mənim də sənə münasibətimi dəyişir. Eşitmişəm qapına keşikçi qoymuşsan ki, yoxsul müsəlmanları evə buraxmasın. Dedim, ağacan, qurbanın olum. Mən tanınmaqdan çəkindim. İmam buyurdu, bəs nə üçün bəlanın gəlməyindən qorxmursan? Bilmirsən mi, möminlər bir-birini görməyə gedəndə, əl sıxanda Allah onlara öz rəhmətini göndərər.